Və biraz əvvəl qeyd etmişdik, avtomobillərin gömrük rüsumları ilə bağlı məsələyə toxunacaq. 2020-ci ilin yekunlarına əsr olunan tədbirdə Səfər Mehdiyev Azərbaycanda avtomobil parkının əsasən köhnə olduğunu, amma maşın qiymətlərinin və insanların alıcılıq qabiliyyətinin nəzərə alınmasının vacibliyindir. Yəni, yeni model maşınlar daha baha qiymətə satılır, bu məlum məsələdir və vətəndaşların bu avtomobilləri almaq imkanı burada əsas meyarlardan biridir. Hər iki meyara qiymətə və alıcılıq qabiliyyətinə təsir edən faktor gömrüyün rüsumlarıdır. Üstəgəl də elektriklə işləyən və yeni markalı maşınlara tətbiq edilən rüsum. Bu məsələ ilə bağlı Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev yeni avtomobillər üzrə gömrük rüsumlarının aşağı salınmasını və ya alternativ nəqliyyat vasitələrinin, xüsusilə də benzinlə işləməyən, yəni elektriklə və ya da hibrid formada işləyən nəqliyyat vasitələrinə üstünlük verilməsi ilə bağlı müəyyən layihələrin müzakirə olunduğunu deyib. Bizə maraqlı olan avtomobillər üzrə gömrük rüsumlarının səviyyəsi, yeni avtomobillərin idxalı üzrə hansı güzəştlərin tətbiq olunduğu və ya oluna biləcəyidir. Bu mövzunun müzakirəsini nəqliyyat sektoru üzrə ekspert Eldəniz Cəfərovla aparacaq. O indi bizimlə canlı bağlantıdadır. Eldəniz bəy, xoş gördük sizi. Xoş gördük, axşamınız xeyir. Axşamınız xeyir. Eldəniz bəy, Səfər Mehdiyev deyib ki, istismarı 5 ildən yuxarı olan nəqliyyat vasitələri Azərbaycana gətirilməməlidir və ya gətirilərsə çox yuxarı vergilər tətbiq olmalıdır ki, onların ölkəyə idxalı azaltın. Bəs yeni maşınlara tətbiq edilən rüsumların aşağı salınması məsələsində hansı irəliləyişlər var və ya nə etmək lazımdır? Bu təklifi hörmətli komitə sədri 2 il bundan əvvəldə vermişdi, o qeyd eləmişdi ki, təxminən 6-7 il yaşı olan avtomobillərin Azərbaycana idxalında müəyyən sanksiyalar tətbiq edilsin. Sanksiya deyəndə biz konkret olaraq gömrük rüsumunun yüksəldilməsi nəzərə tuturuq. O demişdi ki, mən hökumətə belə bir təklif vermişəm, gözləyirəm ki və istərdim ki, bu təxminən 5 ildən yuxarı olan avtomobillərin gömrük rüsumu qaldırılsın ki, bu avtomobillərin Azərbaycan idxalı azaldılsın. Öz-özlüyündə biz görə bilirik ki, gömrük komitəsi nəhayət ki, konkret bu məsələdə öz mövqeyini bildirdi. Yəni, hansı mövqeyini? Konkret olaraq gömrük komitəsinin sədri bugün qeyd elədi ki, biz çalışmalıyıq ki, ekoloji təmiz avtomobillərin, elektromobil və hibridlərdən gedir söhbət, ekoloji təmiz avtomobillərin Azərbaycanın idxalını stimullaşdıraq. Bu, bütün cəmiyyət tərəfindən dəstəklənməli bir adımdır. Düşünürəm ki, bugünkü mətbuat konferansında deyilən bu fikir çox müsbət fikirdir. İndiyənə qədər yalnız Təbii Sərvətlər və Ekologiya Nazirliyi bu məsələni lobbiləşdirməyə çalışırdı. Çalışırdı ki, Azərbaycanda vətəndaşlar daha çox ekoloji təmiz avtomobillərə üstünlük versinlər. Çalışırdı ki, hökumət nəhayət ekoloji təmiz avtomobillərin idxalına və ölkə daxilində istismarını stimullaşdıran, həvəsləndirən addımlar atsın. Amma bugün Gömrük Komitəsinin belə müsbət, pozitiv bir fikri bizi sevindirir. Çünki artıq ümid var ki, yaxın zamanlarda ola bilər ki, bu ekoloji təmiz avtomobillərin gömrük rüsumları azaldılsın. Burada təbii ki, ekoloji tarazlığı məsələsi də var. Siz də çox gözəl bilirsiniz bu məqamları. Benzin və dizelin qiyməti artıb. Səbəblərdən biri kimi də ekoloji təmiz məhsulun istehsalına dəstək gətirildi. İndi isə elektromobillər və hibrid avtomobillərə tələbat da artmağa davam edir. Biz şəhərdə görürük artıq hibrid avtomobillərdən istifadədə də bu tendensiya var. Bu baxımdan belə nəqliyyat vasitələrinə tətbiq edilən rüsumlar vətəndaşlar üçün necə fikirləşirsiniz? Əlverişlidirmi? Əlbəttə, ilk növbədə onu qeyd edək ki, çox sevindirici haldır ki, bugün Azərbaycan vətəndaşları avtomobil alarkən ilk növbədə ekoloji təmiz avtomobillər haqqında maraqlanır, onu düşünür və ekoloji təmiz avtomobil almağa can atır. Ondan sonra əgər onun bu avtomobili almaq imkanları məhduddursa, o ənənəvi benzin və ya dizelin çalışan avtomobili üstünlük verir. Yəni, bu artıq vətəndaş tərəfdən bu irəliyə doğru bir addım varsa, mütləq hökumət bu addımı dəstəkləməlidir. Hökumət görür ki, əgər vətəndaşlarımız bizim ekologiya zərər verməyən, həmçinin qənaətçil avtomobili üstünlük verirsə, bu zaman mütləq vətəndaşlarımıza dəstək olmaq lazımdır. Stimullaşdırıcı addımlar atmaq lazımdır. Mən konkretləşdirim, daha konkretiyim. Stimullaşdırıcı addım nə deməkdir? Bu həvəsləndirici tədbirlərdir. Ölkə daxilində ekoloji təmiz avtomobil almaq istəyən, yeni, təzə ekoloji təmiz avtomobil almaq istəyən həm elektromobil, həm hibrid, həm hidrogendə çalışan olsun. Yəni, bu segment avtomobillər ekoloji təmiz avtomobillər sayılır. Ekoloji təmiz avtomobil almaq istəyən vətəndaşlara ölkə daxilində mütləq güzəşlər olmalıdır. Bunlar hansılardır? Bank, avtokreditləşmədə,
ekoloji təmiz avtomobil almaq istəyən vətəndaşlara güzəştlər edilməli. Bugünkü bank kreditləri ilə vətəndaşlarımız üçün bu ekoloji təmiz avtomobillər əl çatan deyil, əl çatmazdır. Bank sektorunda müəyyən dəyişikliklər edilməli. Mərkəzi bank özel banklara tövsiyə verilməlidir. Məcburi tövsiyə ola bilər ki, artıq ekoloji təmiz avtomobil almaq istəyən vətəndaşlara ilkin ödəniş olaraq 20% civarında götürülsün. Daha 40%-50% deyil. Məsələn, 20% civarında götürülsün. İllik faiz 16% olmasın, 9-10% olsun təxminən. Bu artıq sərf eləyər və əlində 15 min manatı olan vətəndaş əlbəttə ki, kreditlə gedib ilkin ödənişlə ekoloji təmiz avtomobil alacaq, təzə avtomobil alacaq. Bunu stimullaşdırmaq lazımdır. Bəli. İkinci məsələ odur ki, bu növ avtomobillərə, ekoloji təmiz avtomobillərə kasko sığortada güzəştlər olmalıdır, icbari sığortada güzəştlər olmalıdır, avtomobillərin digər rüsumlarına güzəştlər olmalıdır. Onlar üçün parkovka, dayanacaqlar, dayanma, durma olan yer, digərlərinə qadağan olan yerdə onlara imkan yaradılmalıdır ki, onlar avtomobilləri saxlasınlar. Bu proses olmalıdır ki, vətəndaşlar bu maşını ala bilsinlər. Birinci addım isə stimullaşdırıcı addım, yəni həvəsləndirici addım. Bugün Gömrük Komitəsinin qeyd etdiyi stimullaşdırıcı addımdır ki, gömrük rüsumları endirilir. Ölkəyə sahibkarların və ya fərdi vətəndaşların gətirdiyi ekoloji təmiz avtomobillərin rüsumları endirilir. Bugün elektromobillərə rüsum təxminən gömrük rüsumu 15%-dir. Lakin o elektromobili burada satan sahibkar ƏDV-sini, rüsumlarını tam ödəyir vergisini, ödəyir. Yəni burada heç bir stimullaşdırıcı güzəşt yoxdur. Yaxşı olardı ki, həm gömrük tərəfdən bu güzəştlər tətbiq edilsin, həm də vergilər tərəfdən güzəştlər tətbiq edilsin. Bu məsələnin bir tərəfi. İkinci tərəfi odur ki, bugün Azərbaycana faktiki olaraq sahibkarlar bu avtomobilləri gətirirlər və var, vətəndaşlar maraqlanır. Biz nəyisə gözləməyimiz bir qədər təcrüblüdür. Gözləmək lazım deyil. Artıq bu qərarı vermək üçün sadəcə gömrük komitəsinin konkret necə deyirlər? Konkret sözü kifayət edər. Nə üçün? Çünki artıq hökumətdə bu proqram var. Hökumətin əlində konkret yol xəritəsi var, dövlət proqramı. Biz bu dövlət proqramına əsaslanaraq deyirik ki, bugün imkan verilməlidir ki, icazə verilməlidir ki, gömrük komitəsi bu rüsumların endirilməsi ilə bağlı əməli işlər aparsın və həmin avtomobillərin gömrük rüsumları endirilsin. Dövlət proqramında hamısı təsbit olunub, yazılıb ki, konkret olaraq 2019-2023-cü illər ərzində 5 il müddətində bu məsələ həll edilməli. Azərbaycana ekoloji təmiz avtomobillərin gətirilməsi stimullaşdırılmalıdır. Konkret olaraq yazılıb. Amma bugün artıq 2021-ci ildir. Yəni biz bu işi bu il görməliyik. Bu iş gələnlə saxlanıla bilməz. Siz də qeyd etdiyiniz kimi, nə qədər bu proseslər tez baş tutsa, həm ictimaiyyət üçün, həm istehlakçılar üçün yaxşıdır, həm də ki, ümumilikdə bu maşın bazarındakı dinamikanın artırılması üçün bir məqamı da sizdən soruşmaq istəyərdim və sizdən çox xahiş edirəm, reqlamentə görə vaxtımız azdır. Bu məsələyə qısa olaraq cavab verəsiniz. Gömrük rüsumu məsələsində onlayn formada hesablanan gömrük rüsumu ilə reallıqda gömrükdə ortaya çıxan rüsum arasında fərqlər yaşanır. Vətəndaşlar arasında bizə də bu məsələ ilə bağlı şikayət edənlər var. Bunun səbəbi barədə sizdən çox qısa olaraq məlumat almaq istərdik. Mən düşünürəm ki, bu gömrük komitəsinin səlahiyyətli şəxsləri bugünkü mətbuat konfransında da bu məsələlərə toxundular. Burada ola bilər ki, kimsə hardasa səhlənkarlıq edir, hansısa kiçik məmur hardasa səhlənkarlığa yol verir, məsuliyyətsizlik edir. Və bu problemlər çıxarkən mən tövsiyə edirəm ki, vətəndaşlar birbaşa hörmətli bizim komitə sədrinə onların kömək onun əlaqə saxlasınlar və bu məsələ yerindəcə həll edilsin. Ən azından əgər çıxa bilmirlərsə komitə sədrinə media bu məsələni desinlər, media bu məsələni həll eləsin. Əslində o onlayn gömrük rüsumları hesablaması olduqca yaxşı sistemdir. Bundan istifadə etmək lazım. Kimsə əgər hardasa artıq məbləğ deyilsə, mütləq bu aşkarlanmalı, həmin şəxsə qarşı cəza tətbiq edilməlidir.